Slavyanka sularının xüsusi sponsorluğu ilə Yaxşı Olar serialı başladı. Makler ardan geldi benim ağlıma. Makleri özledim. Rabbimin biri kurtarır, o biri başlayır. Atar, atar. Ölmedim, bugünü de gördüm. Ay mama. Ay mama, sen eğer böyle ürəkdən ağlayırsansa, demeli yasta dövülsən, ne olur? O ne sözler danışırsan? Hı? İndi sen demeyinle böyle çıxır ki, mən yasta yalanmışdan ağlayıram. Hə? Onun bunun yanında da deyersen, məni çörəyindən eləyersen. Hadi, yaxşı, yaxşı demərəm. Hə, yaxşı, de görüm ne olur. Hə? Ne olacak? Dədən solmazın ərzəsində qol çəkib. Bax. İndi ayana, əgər desəm ki, yox, mənim atam elə şey eləməz, inanmaram, o yalan olar. Nə dalımdan danışsan, ay yenə? Mən ərizəni oxudum, gördüm, hər şey düppələm düz yazılıb. Hələm bəzi təhqirlər yazılmamışdı, onu əlavə edəm ki, həyat yoldaşım onu da deyib. Sağ ol da, ata, kişi adamsan. Sənin kimi atayla fəxr eləyirəm mən. Bura bax, deyə. O yüzden geç görək. Sana söz var, onu demeliyim. Ha, de. Neydi, yadımdan çıxdı ya. Hadi de nedir? Ha, yadıma çıxdı. Üzün qat boy verəcəkdim. Bu dəhşətdir. Mənim atam tarix kitabına düşməli adamdır. Arvadını bagaja qoyan ilk kişi kimi. Belə şey yoxdur ya. Problemi biri qutarır, biri başlayır. Biri qutarır, biri başlayır. Mən nə tərif edirəm? Ay mara, sənin... Yerindir. Eləmə də zəng. Gəlsə bir dənə bu problemləri qutarsaydı. Nədir mara? Qaydıb, sənin də yerində. Of, bütün başım şişdi. Bütün başım şişdi. Ay Mika, ay Mika, gözdə də. Hayır, dayan. Mika demişəm. Vəlicilə deyim. Bəlkə onları fikirlərindən daşındırdım. Ən nə var ə? Nə istəyirsən? Kim lazımdır? Ay, sən dəqiq lazım deyirsən. Böyüyün anı. Məndən də böyüyün istəyirsən? Ay, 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 Zəki, sən adı üstündə olmayan o tək-tük adamlardansan. Ay, mən böyük deyəndə çəki vahidini demirəm. Ağlı deyirəm, o deyir, ba, onu deyirəm. Aa, onda dayın istəyirsən. Day, gəl, sən istəyirlər. Nədə? Nə deyirsən? Bəli. Mən özüm bilirsən ki, bax türmədəyəm, boş bekar adamam, fikirləşməyə vaxtım var. Mən oturdum, çox fikirləşdim ki, bəli, sizin Mikanı qaçırtmağınız düzgün deyil. Bu cəmaət nə deyər? Cəmaət deyəcək ki, ay, ay, yazıqlar, toy eləməyə pulları yoxdur, nə bədbəxt adamdılar, hə, bunlar. Cəmaət mütləq elə deyəcək. Bax, Mikanın özü də qaçmağa razı deyil. Mika gör nə deyir? Qızda olan ağıl sizdə yox deyir. Mika deyir ki, məni palaza büküb aparmaqdansa, belə lazımsız getməyimdənsə, heç olmasa bir dənə şuba geyinərəm, lazımı bir əsl gəlin kimi, xanım xatın kimi gedərəm. Nə deyirsən? Ha, çox məntiqlidir. Sağ ol, mən onda bir dənə şuba tapım, verim Mikaya. Ağıllı başı toy eləyək da, sağ ol məsləhətinə görə. Ay, sağ ol. Vəssalam, şüt, tamam. Məsələlərim həll olundu. O nə dər deyərlər, bir daşdan iki dənə quş vurdum. Quşun biri şubadı, biri də... mən cicdiyirəm, cicdiyirəm. Hətta belə arvadı olan kişi cicdiyər də. Buna cavab verəcəm, onsuz nə deyirəm? İnanır. Nə fikrə getdin, Sualıma cavab verir mənim. Ay Mara, toxunacdan nə xəbəri var? Ay qız, mən
sənə hər şey almaqdan ötürü özümə ikinci iş kimi gedib makleri eləmişəm ki, sənin üçün hər şey rahat olsun. Bu da sənə mənə çox sağ olun. Sən də sağ ol, maral, sən də sağ ol. Can ayatır, sənin özün qurbanı. Gəl onda sənin bir şad xəbər verim, sevindirim səni, nə deyirsən? Ay, şad xəbər sonra verərsən, sən orada nə edəmsən? Yer gedişinlə məşğul ol. Ay, oğlum, 35 buradan keçir. Buradan keçir. O yandan keçir. Ay, sənə Allah saxlasın, ay, maşallah. Yaxşı, sağ ol. Bu maralın iki dənə xüsusiyyəti məni qanı eləyir. Birinci xüsusiyyəti odur ki, mən yalandan nə deyirəm, ona %100 inanır. İkinci, ən yaxşı xüsusiyyəti də odur ki, bu evdə 2-3 gün yemək qalır, onu tullanır, onu yeyir, udur. Sağ ay bana, sağ. On nəfər məni dövsə, belə olmaram. Tüm problemlər hamısı üst üstə gəlir, aləm dəyir bir-birinə, baş qalmır. Yenə bu aşbazı mən başa sala bilsəydim, anamın da məsələsi həll olardı. Ataş, sözün varsa sözün de, yoxdursa mən işimi görürüm. Qulaq az, qulaq az. Məndən ötəri, Nüsrətdən o yana aşbaz yox idi. Ta ki səni tanıyana qədər. Ay, səni tanıdım, Nüsrət gözümdən düşdü. Əsl sənətkarsan, sən. Ay, şirinliyə eləmə. Mən Firavuz da olmazsa burada bir iş görə bilmərəm. Ay, qulaq asla. Deyirəm, bəlikə, bəlikə, gedib o yazdığın ərzən geri götürəsən. Ay, Ataş, mən kişiyəm. Dünya dağılsa da mən sözümdən dönmərəm, qardı getdi. Gör nə deyirəm, yaxşı, sən o ərzəni geri götür. Mən orada bir dənə qəşət banket verəcəm, nə deyirsən? Banket zad nə də? Həmən kişiyəm, sənə dedim. Banket, neçə nəfərlikdir? Biraz adam çox olsa fikirləşmək olar. Yaxşı, yaxşı, yaxşı. Həmən neyiniyim hələ? Banket, banket, ay, banket çox rast qoda qalacaq. Yə, banket mən... Ay, mən ondan buna ağız açıb yalvarana qədər elə solmazın özünə yığım. Deyim ki, bax, oturmuşam, baba, buradayam. Nə qədər istə məni təhqir elə, olaq şotura şotura, burada nə var ki? Allah. Solmaz da deyəsən, bu aktrisalıqdan bütün aldığı travmaların acığını bizim ailədən çıxır. Ha. Deyirəm ki, ay Solmaz xala, kaş ki o vaxtı Monika Bellucci'nin yerinə səni bir dənə filmə çəkərdilər. Sən də dincələrdin, biz də. O vaxt mənə təklif eləmişdilər, ancaq getmədim. Dedim, mən öz vətənimdə qulluq eləmək istəyirəm. Düz eləmsən, düz eləmsən. Ay Solmaz xala, səndən bir dənə xahişim var. Deyirəm, bəlkə o ərzəni geri götürəsən, nə olar ki? İndi başa düşürəm, anamı fikirləşmirsən, fikirləşmə. Heç olmasa məni fikirləş də, bir atalı yetiməm onsuz da. Məni analı yetim qoyma da. Ataş, hayır. Bilirsən nə var? Belə mənim şəxsiyyətimi nə deyibsə, belə keçirəmə onca, amma sənin xətrivə. Ancaq mənim sənətmə, mənim aktrisalığıma deyilən o təhqirləri mən həzm eləyə bilmərəm. Oğlum, ölüm, ah, budur məsələ. O cəzasını çəkməlidir. Sən öl, bu ilə də iki kəlmə söhbət eləyən kimi keçir dramayı, bu nə həyatdır bu yaşayır, çox süni həyat yaşayır, oyunu da sünidir, özü də sünidir. Bəli, ara, bax, sən mənə zəng eləyirsən, mən bunlara variant elədim, gələ bir dənə şubada, binirəm alan döyürlər, indi şubanı mənə boynuma qoymaq istəyir. Hə, nədir, bəli, hə? Ataş, şubanı tapdıq, ha? Özüm də geymişəm, qutu kimidir. Bo, harada tapdınız onu? Qartalla harada tapmışdıqsa onu da oradan. Ay bəli, ay, mən səndən söz soruşuram. Deyirəm, nətər tapdınız o şubanı? Nəyə lazımdır, haradan tapmış o, neynəmiş o? Sən bir dənə Mikaya zəhvur ki, şuba hazırdır. Üstündə də nə qədər şək halvası verir. Bax ki, razısa bizə xəbər elə.
Vay esas şəkalvasını bol eləyin elə. Bu nə də? Şuba tapıldı sağa deməli. Qəhrəman işi düzəldi. Vay, mən zibilə düşdüm. Mənim Mikamı qaçırdılar, ey bunlar. Boy dədə. Mika, Mika zəng gelirsə ya 300 mat ziyana düşmüşəm ya da nə olur olsun. Ataş, mənə xeyir dua ver. Sənin sayəndə mən də ər sahibi olacam, ey. Qızlarla bir yerdə oturanda mənə də həyat yoldaşım zəng eləyəcək. O sənin başın xarabdır. Sən nə danışırsan? Ataş, gör burada kim var? Kim? Qəhrəman idi o. Yox, qəhrəman orada nə kəsir? Qəhrəman, yox, sən o qəhrəman idi. Sən o qəhrəman, yox, bir qəhrəman orada nə kəsir? Qəhrəman, dur yadmasın. Sən o qəhrəman idi, gözlə. Yox, qəhrəman olmaz. Qəhrəman olmaz. Mən nə var? Qəhrəman idi o. Qəhrəmana da şuba lazım deyilsa, qəhrəman evdədirsə, onda elə mən deyim ki, o şuba ilə elə anamın məsələsini əl eləsində. Mən niyə özüm-özümə danışıram, durub işi həll eləmirəm ki? Özlə görəm. Elman. Mənim sevimli dustağım, səni görmək necə də xoşdur. Elman, diqqətlə qulaq as. İlan dəridən qabıqdan çıxdı. Dələ fıstığı qırdı. Başa düşdüm. Deyirsən, yəni şubanı tapmısan. Halal olsun. Vay yaptı ona. Ay, sən belə şeyləri ağzıma gələn deyirsən, mən heç də başa düşmürəm. Nə tərə mən ağzıma gələn danışan kimi sən başa düşdün. Sən bilməzsən, o mənim öz dilimdir. Ay, Elman, ya, bildim. Mən fikrimi dəyişmişəm. Bax, sən o şubayla gedirsə mən anamın məsələsini həll eləyirsən. Hansı məsələsini? Anam boşanmaq istəyirsə mən hazır. Aa, yox, onu demirəm. Bu solmazla olan problemi. Bir dənə elə ki, solmaz ərzəsini geri götürsün. Yaman yerdə axşamladıq. Gərək soruşum görüm şubayla düzələn işdir, yoxsa başqa nəsə istəyir. Oldu, sağ ol. Yaxşı. Deyirəm, heç olmasa bu ilə bir problemi həll eləyə bilsəm, bilərəm ki, problem biri azaldı da. Çox deyil, problem çoxdur. Yenə anamı sakitləşdirim. Can ay, bala, can. Qürbətdə olan oğlum. Məni burada tək qoyan oğlum. Ay mama, ay sən başıma dönərəm. Mən ölməmişəm, ey ki üstümdə ağlayasan. Deyirəm ay ana, səndən xahiş edirəm. Bəlkə bu üzr istəmək barədə fikirləşəsən. Nə? Mən ancaq özümə bağışla deyirəm. Sənin dədən ərə getdiyim üçün. Allah bağışlasın. Ay ana, ay ata, sizin başınıza dönərəm. Yekə adamlarsız. Yığışdırın da bu küskünlüyü, barışın da, valla ayıbdır. Danış sənə. Hollandiyada türmədə olmaq ayıb deyil. Arvadınla küsülü olmaq ayıbdır. Sən mənə görə narahat olma. Mən bura necə adım üstümdə gəlmişəm, elə adım üstündə qayıdacam. Amma bax, bilmək olmaz, həyatdır, hər şey ola bilər. Bəlkə heç qayıtmadım, heç olmasa mənim xətrimə barışın da. Anan ölsün, ay bala. Anan ölsün, ay bala, elə sözlər demə. Qulaqlara qurğusun, ürəyim üzmə. Elə sözlər dedin ki, ürəyim sızılda da. Ay, sağ ol. Yaxşı. Sənin xətrinə barışarım. Amma bir dənə şərtim var. Anan mənə diril alsın, pensiyasından. Heç vaxt. Mən ona direzad alan deyiləm. Ay ata, narahat olma. Sənə direli mən alaram. Oradan? Hə. Alarsan? 100%. Bura bax, hansı direldən alacaqsan? Sənə, əgər mən direl alsam,
Menden şerefsiz, menden layakatsiz adam yoktur. Ha bu ne her adam? Ha bu ne hayırsın her kızla vurasan vurabilmem hatamdır. Hatamdır. Vuram. Gerçi Mika öz hoşuyla yığı bir maral təzik eder. Ataş, mənə halallıq ver. Mika, diqqətlə qulaq as. Yanında heç kim yoxdur, sən bir iki dənə söz demək istəyirəm. Dincəlimi biraz. Rahat olma. Rahat danış. Hə, onda belə rahat sənə aşkım deyə bilərəm də. Ataş, bundan sonra nə desən də xeyri yoxdur. Mənə halallıq ver, çünki mən ərə gedirəm. Bu... Ərəcədirəm nədir, az halallıq nədir? Nə halallıq deyəndə ki, mənə verdiyin o kirayə pulları, aldığın qızıllar, keçirdiyin ad günləri, bahalı ziynət əşyaları, nə bilim, bahalı telefonlar, hamısını hesablamışam, elə də çox eləmir, təxmini 117 min manat. Oo, 117 min nədə? Mən təmiz özümü buraxmışam yəri. Mən daha danışa bilmirəm. Əlvida. Əlvida nədir, əlvida nədir? Mayanı qoyan mənəm, xeyri yiyən qəhrəmandır, elə şey yoxdur. Hə, cavab ver də, cavab ver də, Mika, cavab ver. Hə, yox, cavab ver. Qəhrəmanı yığım. Hə, heç olmasa sən cavab ver də, qəhrəman. Hə, cavab ver. Bu da cavab vermir, bütün əsəm oynadım var imərim. Ay, heç olmasa qəhrəman, cavab ver, örgənim bilim, sən burdan nə tər çıxıb getmirsən. Bu da bax, desəm ki, ürəyi təmizdir, ürəyi təmiz deyil. Görün bu maral nə deyir. Mən bir quşam. Quş nə də az? Quşam nə də az? Sən quşluyursan, ne deyəsən? Bir qanadım qəhrəmandır, o biri qanadım da sən. Hindi qanadımın biri düzəlib, qalıb o birisi qanadım. Hay mara, sənin 100 dənə qanadın olsa da sən uça bilmərsən, uçmağın başını bıraq. Sən mənə deyinə görüm, qəhrəman nətər çıxıb? Ha, xəbərin yoxdur. Yox. Deməli, o günlərdə mama gəl səfirliyə mektub yazılar göndərdilər ki, şahımız subaydı, evləndirmək istəyir. Sizdən bir xahişimiz var, bıraxın onu. Onlardan da bizə cavab gəldi ki, evi boşaldın, qoyun bizim üçün zaloq, bıraxaq. Biz də evi boşaltmışıq, vermişik də zalok olaraq. Hey, laf yaxşı, laf yaxşı, təbrik edirəm. Deyirəm, bir dənə də eviniz olsaydı, onu zalok qoyub məni çıxardardınız. Ay, mən də elə ona görə zəng eləmişdim, desənə. O rəhmətli nənəmin evi var idi, onu açarlaraq səndə idi. Açarları ələy verə eləmişəm, evi tapa bilmirəm. Açarları ara qoymuşsan. Nə oldu? Ben... Buna baxıyə, buna baxıyə. Ay, mən indi bunlara nətər deyim ki, sən o nənön evini satıb yedizdirmişəm Mikaya. Dayan, hə? Mən evi 90 minə satmışam. Mikaya da 117 min xərcləmişəm. Deməli, mən 27 min cibimdən xərcləmişəm buna. Gül mənim başıma. Mən Mikaya 27 min cibimdən xərcləmişəm. Hələ... 27 mini Mikaya xərcləyərlər də. Hələ imkanım olsa bir dənə də 27 min xərcləyərəm ona. Qoy burada çıxıb, burada çıxıb. Öz evimi satıb Mikaya yedizdirməsəm məndən alçaq adam yoxdur. Özüm kitələrdə yaşayaram qocalarında, heç də olmaz. Pensiyalar hatta. Qocalar evində ataş. Oğulmandan da xəbər yoxdur ya. Görüm anamın işini bu. Neynədi, düzəltdi, düzəltmədi. Dünya malı dünyada qaldı. Kəfənin cibi yoxdur ki. Aa, sən can kanalı dəyiş, mən başa düşmürəm. Deyirəm, səni təbrik edirəm. Qəhrəman azadlıqdadır. Ha, lap yaxşı, lap yaxşı. Çox sağ ol, çox sağ ol, var ol. Mənim üçün olsun, sən mənə deyinə görüm, bu sən bu Solmazla danışdın, görüşdün, Şubanı gördün, Solmaz ərzəni geri götürdü, nə oldu? Mən Şubanla qəhrəmanın işini əll elədim də, Solmazın işi nəsə şubalıq deyil, baxalı şey oxşuyur. Deyir, sağ ol, mən gedirəm məhkəməyə. Və təzə iş tutmuşsan? Hə, yox, hə, gedirəm,
Məhkəmənin yanında çayxanada məni gözləyirlər. Nə deyirəm? Sən ölməyəsən, mən bunun heç bir sözünə inanmıram da. Bu deyəsən məalladır. Görəsənə, qəhrəman çıxmağında bunun əli var. Yox. İkinci variantə qəti inanmıram. İndi bu nə deyir? İndi bu da başlayacaq aktrisalıq eləməyə. Sənin anan Pakizə var ha. Ay soğmasalar, bu söhbətin axırı nəsə yaxşı oxşamır. Bu söhbəti elə burada da saxla. Xeyr, saxlaya bilmərəm. Sənin anan oğrudur. Və mənim şubam oğurub. Ay soğmasalar, mənim anam heç vaxt oğurluq eləməz. O vaxtı bir dəfə atamın dirilini oğramışdı. Atam elə hoqqa verdi ki, anam oğurluğa tövbə eləyib. Gördün? Bax, sənin ananın ələriliyi hələ vaxtdan o var imiş də. Ay, soğmasa, sən birinci dəqiqləşdir, ondan sonra da bizi niyə zibilə salırsan ki? Ataş, istəyirəm biləsən ki, oğru ilə bağırdı ki, doğrunun bağırı yarıldı. Oğurluq ayaq açar, amma yerməz. Ataş, kasıblıq eyib deyil, amma oğurluq eyibdir. Soğmaz xala, mən Bakıya gələn kimi sənə bir buçuk gül alıb verəcəm, söz verirəm. Ay, dadam, ay. Deməli, bu şəkililər şubanı Soğmazdan oğurlayıblar. Belə şey olar, ha? Deməli, burada nə tərdi vəziyyət? Qəhrəman türmədən çıxdı, getdi. Elman deyir ki, şubayla həll eləmişəm. Bu da belə. Solmaz deyir ki, şubanı anan oğurluyub. Ayə, mən heç də başa düşə bilmirəm, niyə burada? Deyə, özləri zəng elədilər. Ataş, nə görsən? Mən orada gözəl Bakının gözəl mənzərəsini görürəm. Sonra xalça görürəm, maşın görürəm, bir də sizi görürəm. Ay, sağ ol, görsən, istəyəndə başın yaxşı işləyir. İndi dinən görəm biz nə qarırıq? Şəkiyə qaydırsınız, canım qutarır sizdən. Şəkiyə qaydırıq, düz deyirsən, sağ ol. Amma təh qayıtmırıq, ha. Mikanda aparırıq. Aparıq deyəni pis çıxır, qaçırıq. Ha, qoy maşını onu. Nə ya? Ay, bəni, ay, bunlar deyilirlər, ha, mənim evimi yıxmayın, ha. Ay, mister, ay, yox, bu da mənim dilimi başa düşmür. Ay, bəni, ay, sən belə şey olar, ha, mikanara aparırsınız. Ha, ad boy verir, mən battım. Ay can mənim 10.000 voltum. Ay can mənim 3 fazam. Ataş, xəbərin olsun ki, həyatında ancaq faydalı olanlar qalacaq. Nətər yəni, mən başa düşmədim. Faydalı olanlara qalacaq, nə deyirsən sən, nə? Mən qərara gəlmişəm ki, bundan sonra ancaq Slavyanka sularından içəcəm. Gədəbəyin dağlarından süzülüb gəlir. Minerallarla zəngindir. Ən əsası təbiidir. Özü də Gədəbəydə qablaşdırılır. Can. Yaxşı eləyirsən həyatım, faydalan, düz yoldasan. Ətərin, Mika Slavyanka sularından faydalanır. Və mən, ətərin, olsaydı burada bir qurtum içib, mən də faydalanardım. Amma qəşək oynayırdı. Slavyanka sularının xüsusi sponsorluğu ilə Yaxşı Olar serialı bitdi.